bizim çok maraqlı verilişimiz olacaq. Mən buna çox əminəm. Mənim özüm üçün də maraqlı mövzuları müzakirə edəcəyik. Studiyamızın qonaqlarını sizlərə təqdim etmək istəyirəm. Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri, fəlsəfə doktoru Elnur Rüstəmov. Xoş gəlmişsiniz Elnur müəllim. Necəsiniz? Bizim Elnur müəllim. Təşəkkür edirəm, var olasın. Və Psixologiya Elmi Tədqiqat İnstitutunun nəzdində fəaliyyət göstərən Beyin və Davranış Tədqiqatları Laboratoriyasının icraçı direktoru, kognitiv nevrologiya üzrə fəlsəfə doktoru Nadir Əli Rzalı. Xoş gəlmişsiniz sizdə. Çox sağ olun, xoş gördük. İnşallah ki, bir nəxt nəsit olacaq. İnşallah ki, maraqlı mövzularla danışacaq. Necəsiniz Elnur müəllim? Təşəkkür edirəm. İşlər necə gedir? Çox sağ olun, siz necəsiniz? Biz də yaxşı, biz sizinlə yaxşı tez-tez görüşürük. Elnur müəllim, ümumiyyətlə, bugün neurostimulyasiyadan danışaq. Sizin ölkəmizə gətirdiyiniz yeniliklər, TDCS... Cihazı haqqında danışaq. Yəni, istərdim ki, elə bir ondan başlayaq. Bir daha təşəkkür edirəm. Ümumiyyətlə, yeni dövrün yeni çağırışları var. Bu, bütün sahalarda öz əksini tapır. O cümlədən tibdə, təhsildə, psixologiyada. Və bugünün psixologiya üzrə çağırışlarından biri məhz müxtəlif psixoloji cihazların, psixoloji problemlərin həm diaqnostikasında, həm də korreksiyasında tətbiq olunmasıdır. Yəni, bugün psixologiya texnoloji ilə çox sürətli inteqrasiya prosesi gedir və bu proses Amerikada, Avropada, Rusiyada da bu tədqiqatlar aparılıb və bunların effektivliyi, doğruluğu elmi əsaslarla sübut olunub. Və biz də Psixologiya Elmi Tədqiqat İnstitutu olaraq şübhəsiz ki, bizim fəaliyyət istiqamətlərindən ən birincisi də elmi tədqiqatlar və ondan alınan nəticələrin praktik həyatda tətbiqidir. Və Psixologiya Elmi Tədqiqat İnstitutunun nəzdində fəaliyyət göstərən beyin və davranış tədqiqatları laboratoriyasında bir çox cihazlar var ki, bu cihazların həm diaqnostik funksiyaları var, həm də tətbiq korreksiyon funksiyaları var. Bugün biz danışacağı TDCS cihazından. TDCS cihazı özü də neurostimulyator bir cihazdır. Beyin dalğalarının fəaliyyətini aktivləşdirən bir cihazdır. Hansı ki, bu cihazı tətbiq etməklə bir çox psixoloji problemlərin korreksiyasında çox effektiv təsir göstərir. Şübhəsiz burada psixoloji dəstəklə paralel də aparılır. Bəzən dərman, farmakoloji, terapiya ilə bərabər də aparılır. Nəzərə almaq lazımdır ki, bugün yeni dövrün fərqli çağırışları var. Və bu cihazın tətbiq prosesində də əlbəttə TDCS insan gəldi, ona tətbiq eləmək deyə bir şey yox. Öncə yoxlanılacaq, QEG cihazından yoxlanılacaq və ondan sonra beynin hansı payında aktivlik aşağıdır, hansı narahatçılıq var, artıq o dəqiq bilinəndən sonra müdaxilə proqramı, protokola uyğun olaraq o tətbiq olunacaq. Deyək ki, depresiya üçün ayrı bir tətbiq üsulu var, Parkinson üçün ayrı bir tətbiq üsulu var və yaxud, misal üçün, postnatal depresiya üçün ayrı tətbiq üsulu var, major depresiya da fərqlidir, hansı ki, bu TDCS aparatı bir çox psixoloji problemlərin korreksiyasında çox böyük effektivliyə malikdir. Bu elmi araşdırmalar da var bundan bağlı və bugün biz bunu tətbiq edirik, nəticələrini də alırıq və eyni zamanda aldığımız nəticələrlə də bağlı, onda deyim ki, datalar da yığılır və bundan bağlı irəlidə məqala yazma araşdırmalarda da biz bundan aktiv istifadə edəcəyik. İndi Nadir müəllim də bu haqda Nadir müəllimə bir sualım var. Elə belə deyim, bizdə məsəl üçün yeni bir cihaz həm də başa taxılan deyəcəklər, "A, bu şuadır, bu nədir?" Yəni bir onu deyin ki, yəni nə ilə hansı dalğalara necə təsir olunur və nəticələr necədir? Belə tətbiq edən aparatları soruşurlar ki, birinci mənim beynimə bir zərəri yoxdur ki, bu aparatlar nə isə bir zərər verici bir şey yoxdur.
Ümumiyyətcə yox. Biz birinci növbədə Elnur müəllim deyən kimi hər kimçi gəlir bizim yanımıza. QEG aparatı ilə onun beynin dalğalarını yoxluruq. Çünki olaraq individual olaraq hər kimin hansı aktiviti yəni dalğalarında var. Bəzi dalğalar ola bilir ki, həddən aşağı aktiviti göstərir, bəziləri həddən yuxarı aktiviti göstərir və bu beyin dalğalarının nizamlaşmağı aradan bozulanda bizim problemlər orada başlayır. Yuxu problemləri, depressiya olan problemlər və yaxud başqa problemlər, həyəcan təşviş, aqressiya, anxiety, asıntılıqlar buradan başlayır ki, bizim beyin dalğalarımız nizamı bozulur. Bununla əlaqədar bizim neçə aparatımız var ki, eləyə bilər bu nizamı yenə bərpa eləsin və korreksiya eləsin. Birinci növbələrdə və keçənki efirlərimizdə neurofeedbackdən danışdıq ki, gəlir individual olaraq beyin dalğalarını nizamlaşdırır və tənzimləşdirir. Bir dənə başqa aparatımız var ki, neurostimulasiya aparatıdır. Bu aparat gəlir o hissələr ki, zəifləşiblər və aktivitisi azalıbdır. Onlara çox zəif tox verərkən o nöqtələri korreksiyasını bərpa edir və gücləndirir. Və demək olar ki, beynin hücrələrini oyandırır, yatmış qismətlərin daha oyandırır və gücləndirir. Misal vurəm, biz Parkinsonda əl əsmələr var, görürük ki, başlayıbdır, motorika hissəsi beynin zəifləyibdir. Bunların hərəkətləri bala-bala başlayıbdır zəifləməyə və valideynlərdən insanların şikayəti var ki, bunların yerimələrində problemləri var, dəngələrində problemləri var və yaxud bala-bala başlayıbdır danışmalarında da problem yaranır. Bu, bunu göstərir ki, beynin motorika qismətində zəifləmələr başlayıbdır. Neurostimulasiya aparatı ilə, daha doğru TDCS cəryanı ilə biz eləyə biləcəyik ki, beynin o motorika probleminə korreksiya eləyək və oranı gələk gücləndirək. Nə qədər ki, güc gəlib o aktivitisi daha doğru qeydsə, nizamlaşsa, görəcəyik ki, bala-bala həm nitkində, həm yerimanında ilərləyiş var. Göstərdiyimiz ki, bu kompüterdə də mən göstərirəm. Bir dənə elə Parkinson xəstəsinin QEG-sidir ki, birinci seansıda və 10 seansdan sonra təkrar müayinə eləyəndən sonra görürük ki, Allah'a çox şükür beyin dalğaları nizama düşübdür və o motorika problemləri də aradan qalxır. Yəni tam aradan qalxır Parkinson. Ümumiyyətcə üçün TDCS-də xəstəlik özü ki, təbii ki, aradan qalxmayacaq, amma o simptomlar və əlamətlər ki, görsədir, onlar daha yaxşı. İstəşməyin qabağını alır. Bugün elə xəstəliklər var ki, orada məsələ o demək deyil, tam düzəlmək, məsələ o kəskin pisləşmənin qarşısını almaq elə özü böyük bir işdir. Nəinki Parkinson, insultların özündə də belə misal üçün tətbiq olunur. Ağır depresiyadan əziyyət çəkən, tutaq ki, hamilə qadınlar var, hamiləlik dönəmi, hamiləlik sonraki narahatçılıq, hamiləlik dönəmində onlar dərman qəbul edə bilmirlər. Düzdür, orada psixoloji dəstək şübhəsiz lazımdır və onun paralelliyində bu TDCS cihazından da istifadə eləmək müsbət təsir göstərir. Beynin konsentrasiya olunmasında müsbət təsir göstərir. Çünki bugün biz elə bir dönəmdə yaşayırıq ki, hər tərəf stresdir. Çünki sürətimiz böyükdür. O tək bizim sürət deyil, ümumiyyətlə dünyanın sürəti dəyişir. Və o qədər hər şey sürətli baş verir. O qədər həyat texnologiya sürətlə inteqrasiya olunur və o qədər belə deyək də informasiyalar alırıq ki, istər-istəməz insanın sinir sistemində, onun psixoloji durumunda problemləri yaranır. Yəni, insanın fizioloji sağlamlığı var. İnsanın psixoloji sağlamlığı birbaşa onun baş beynin funksiyası ilə bağlıdır. Yəni, adam var, qolu yoxdur, bir qolu, ancaq bizdə bir söz var, deyir, başı yaxşı işləyir. O baş, o qolun olmamasını hiss elətdirmir. Adam var, ayağı da var, qolu da var, nə biləm, qaməti də var, boya boxunu da var, ancaq dalğalar, beynin funksional fəaliyyəti pozulur. Bu, onun davranışında özünü göstərir, bu, onun aqresiyasında, bu, onun ünsiyyətində, zəkasında. Ona görə bugün psixi sağlamlıq bizim üçün ən ümdə bir yerdə durur. Və bugün psixoloji dəstəklə paralel bu cür texnolojidən istifadə etmək özü bizim keyfiyyəti əlbəttə daha da artırır. Bəs, məsələn, valideynlər indi, biz valideyni, uşaqlarımız, evladlarımız üçün hansı hallarda biz bu aparatlardan istifadə edə bilərik? Bunun üçün birinci müraciət edəndə biz şübhəsiz ki, proyektiv testlərdən istifadə edirik. Ondan sonra biz QEG yoxlanışına götürəndə, QEG yoxlanışında orada ortaya çıxır ki, deyək ki, beynin hansısa bir
hissəsində aktivlik aşağıdır və yaxud yuxarıdır. Onlar arasında belə deyək, o balansı bərpa etmək üçün artıq QEG-nin nəticələrinə uyğun olaraq təyin olunur deyək ki, neurofeedback və yaxud TDGS və yaxud VR tətbiq oluna bilər və s. bu cihazlar o prosesdə tətbiq olunur. Burada aktivliyi artırmaq üçün, yəni elə gələn kimi sənə TDGS tətbiq olunacaq belə bir şey yoxdur. Hı-hı. Bunu tətbiq eləmək üçün yana. Öncə əlbəttə sən bilməlisən ki, bunun problemi nədir. Yoxsa elə kim gəldi buna TDGS-i biz tətbiq edək, kim gəldi ona neurofeedback, belə bir şey ola bilməz. Çünki burada bayaq qeyd elədi, zəif cərəyan vermək də var. Kiçik amplitudada da cərəyan da vermək, o mütəxəssisin nəzarəti ilə olur. Yəni ola bilər ki, misal üçün desin ki, ha, burada biraz istilik hiss edirəm. Zəif amplitudada da ola bilər. O da 1-2 dəfə. Ondan sonra bu artıq özünü biruzə vermir. Bizdə ümumiyyətlə bu bayaq dedikləri beynimə nəsə edəcək. Biz dünən də dərman qəbul edəndə insanlar niyə dərman qəbul eləmək istəmirlər? Deyir, dərman atsam mən beynimin funksiyası pozulacaq, mən dəli olacağam və yaxud başqa bir narahat. Mən dəli deyiləm ki, antidepressant içim. Bəli, bəli. Yəni bu kimi hallar. Mən dəli deyiləm ki, psixoloqa gedim. Bu stigma hər şeydə var. İstər psixoloqa getməkdə, istər psixiatra, istər bu cihazların tətbiqində. Ancaq biz qəbul etməliyik ki, bizə qədər bugün dünya bunu tətbiq edir. Bugün Avropa, Amerikada bu cihazlardan geniş tətbiq olunur. TDCS-in özü hətta Amerika hərb qoşununda əməliyyatlarından öncə hərbiçilərə TDCS dəstəyi göstərilirdi. TDCS cihazından istifadə olunaraq beyin aktivliyini gücləndirirlər, beyin fəaliyyətinin aktivliyini gücləndirirlər və ondan sonra onlar deyək ki, əməliyyat prosesinə cəlb olunurdular. Və yaxud indi bugün TDCS-dən danışırıq, neurofeedback özü NASA-nın özünün fəaliyyətində tətbiq olunur. Yəni bunlar həyat keyfiyyətinin, insanın çalışma belə deyək, tempini artırmaq üçün bunlar vacib bir komponentdir. Ondan başqa bizdə misal üçün TMS cihazı var ki, o daha fərqli bir təsir funksiyasına malikdir. Yəni sırf TDCS ilə bağlı indi Nadir müəllim daha ətraflı onu qeyd edəcək bundan bağlı. Yəni hansı belə deyək də psixoloji problemlərin həllində nə formada təsir göstərir. Çox təşəkkür edirəm. Nadir müəllim, elə belə başlayıq. Neçə seans olur? Necə gedir proses? Təhqiqatlar göstərib ki, 10 seans və yaxud 15 seansın ərzində TDCS öz effektini göstərə bilər və bu effekt qalıcı bir effektidir. Yəni hər bir protokolumuz qurtarandan sonra daha o problemlər və simptomlar daha qeyitməyəcək. Və bu 10 seansı və 15 seansı da belə tətbiq eləmək olar ki, həftənin 5 günü, yəni 6 bazar yox, həftənin 5 günü TDCS tətbiq olunur. Hər seansında özü 20-25 dəqiqə ərzində olur və Elnur müəllim deyən kimi çox zəif bir cəryan beynə hiss olunur. Adi biz belənsə aparatları, fizioterapi aparatlarında görmüşük ki, əzələlərimizi gəlir, tox verir və gücləndirir. Həmin funksiyanı çox-çox zəif cəryanda 2 milliamper cəryanında gəlir beynimizin müxtəlif hissələrinə qalıb ki, necə protokolu tətbiq eləyək beynimizə verirkən və 10 seans, 15 seans ərzində biz görürük ki, daha özümüzü yaxşı hiss edirik. Elnur müəllim deyən kimi yuxu problemlərində, depressiyalarda, həyəcan təşvişdə, asıntılıqlarda, hər hansı bir asıntılıq ola bilər. İstər narkotik, istər oyun asıllığı və yaxud alkoqol asıllığı, Parkinsonda, insultların reabilitasiyasında. Yəni çox güclü şəkildə gəlir o beynin o qismətdən gücləndirir və 10 seans, 15 seansın içində biz görürük ki, daha özümüzü yaxşı hiss edirik. Bu yaxşı hiss eləmək depressiyada özünü çox-çox yaxşı göstərir. Depressiya olan insanlar hər yola gediblər də, nə boyda neçə illər dərman içiblər, ola bilər ki, başqa tədaviləri də yoxlayıblar və bu əhval ruhiyyənin aşağı olmağı həmişə onları əziyyət eləyibdir. Hı-hı. Amma TDCS aparatı eləncə bir aparatdır ki, tətbiq olunandan sonra 5-6 seansdan sonra bala-bala başlayırlar bunların əhval ruhiyyələri düzəlir. Elə insanlar var, hətta intihara fikirləşirlər belə bizim yanımıza gələndə. Amma Allaha çox şükür ki, TDCS-in effektindən bala-bala deyirlər də özümüzü yaxşı hiss edirik, həyata qarşı ləzzətlər də qeyd edirlər bizə və o bizim özümüzü də sevindirici bir hal olur. Bəs yan təsiri var, məsəl üçün deyək ki, bundan nə ola bilər? Gözəl bir sualıdır. Əlbəttə, o yoxlanış prosesində deyək ki,
epileptik ocaqları varsa, epilepsiya varsa və digər narahatçılıqlar varsa ona TDCS təyin olunur. Bəli, orada. Başqa indi deyəcək yəndə nadir müəllim, onun əks göstərişləri də əlbəttə ona görə mütləq baxılmalıdır. Ondan sonra tətbiq eləməlidir. Yoxsa sən bilməyəcəksən, tətbiq edəcəksən. Sabah böyük fəsad edəm. Bəli, o olmur axı hocam. Təbii ki, Elnur müəllim deyən kimi birinci bizim yanımıza gələn insanlar yoxlanışlar olur. Həm testlər olur, həm QEC olur, həm də danışırıq bilələri ilə. Nəysə bir problemləri var idi qabaqca, indiyə kimi xəstəxanaya gediblə, getməyiblə, əməliyyat olubla, olmayıbla, həyatları necə geçibdi və işləri hətta necə idi. Bunları soruşandan sonra o simptomları çıxardırıq ki, nədən əziyyət çəkirlər, yəni əsas şikayətləri nədir. Və ondan sonra hər insana individual yanaşma var. Onun şikayətinə uyğun protokollar tətbiq olunur. Təbii ki, Elnur müəllim deyən kimi su durğası olanlarda və yaxud beyində implant əməliyyatı olandan sonra bəzi uşaqlar olur, görürsən qulaqlarına koklar implantı qoyurlar, bunlarda olmur və yaxud başda şənt olur bəzi serebraliflic uşaqlarında ki, su gəlir başlarına, bəli. Şənt qoyurlar ki, hidrosefaliyə. Bəli, hidrosefallarda. Ümumiyyətlə belənci hallarda əlbəttə, biz tam sağlam beyin. Bəli, burada məsələn TDCS tətbiq olunmur, neurofeedback tətbiq olunur. Çünki orada cərəyan ümumiyyətdə yoxdur. Və burada nəticə daha tez alınır. Ona görə deyirik ki, biz öncə baxandan sonra qərar verilir. Epilepsiyası varsa, ona TDCS yox, veririk neurofeedback. Və yaxud başqa bir sürətli daha nəticə almaq üçün başqa bir cihazlardan istifadə olunur. Bir də yap-yaxşı effekti də otizmlərdədir. Biz bilirik ki, bu otizmlərdə yəni, beynin yəni, bağlı dalğalarda problem var. Beynin müxtəlif hissələri bir-biri ilə işləmlərində və koherensilərində problem var. Və TDCS aparatı onları tez və sürətli şəkildə eləyə bilir ki, korreksiya eləsin, bunların nitkində beynin anlama qavramasında, nitkilərində, düşüncələrində və onlarla təbii ki, qarşılıqda loqoped də, psixoloq da fəaliyyət göstərərkən daha tez inkişafa doğru gedirlər bu uşaqlar. Əslində biz çoxlu söhbət edərdik, elə Elnur mən bir seans versiniz, sakit danışırsınız, elə belə. Amma vaxtımız doğrudan da məhduddur, bitti. Bitti vaxtı. Bəli, vaxtımız da bitti. Çünki çox maraqlı informasiya verdiniz. Mən çox təşəkkür edirəm ki, gəldiniz. İnşallah yenə görüşmək istəyirəm. Çoxlu suallarım var hələ də vermək istəyirəm. Hörmətli tamaşaçılar, qeyd etmək istəyirəm ki, studiyamızın qonaqları Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri, fəlsəfə doktoru Elnur Rüstəmov və Psixologiya Elmi Tədqiqat İnstitutunun nəzdində fəaliyyət göstərən Beyin və Davranış Tədqiqatları Laboratoriyasının icraçı direktoru, Kognitiv Nevrologiya üzrə fəlsəfə doktoru Nadir Əlirza.